Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Noyabrın 11-də Güney Azərbaycan və İranın bir sıra şəhərlərində müəllimlərin etiraz aksiyaları baş tutub. Türkistan az xəbər verir ki, bu barədə günahsız informasiya yayıb. Məlumata görə, aksiyalarda çox sayda müəllim tutulub və polislər tərəfindən döyülüb. İranın müxtəlif şəhərlərində, həm də Güney Azərbaycanın Həmədan, Zəncan, Ərdəbil, Təbriz, Qəzvin və Cufa şəhərlərində müəllimlər yerli təhsil idarələri qarşısına toplaşıblar. Etirazçılar müəllimlərin və təhsil sahəsinin çalışanların hüquqlarının pozulmasına, dövlət büdcəsindən təhsil sahəsinə cüzi məbləğin ayrılmasına etiraz edib və təqaüdlərin bərabərləşdirilməsini tələb ediblər. Narazılar fəal müəllimlərin həbs olunmasına da etirazlarını bildiriblər.